gerçeğin eskerdi. Üzdüm ben bunu eskerdiye göndermeyeceğim. Mene verilen değer, kıymet budur. Dilenç kimi istediysen ödülücü yana. Çıxırsan kimlerden sen kömək istedim. Düzdür, birinci Allah'tan köməyimi istemişim ve Allah mənə kömək olsun. Allah'tan sonra onun yarattığı bəndələrdən dəstək istəyirəm, başqa heç. Kanalımıza müraciət edən Mərdəkan rayon sakini 2-ci Qarabağ döyüşçüsü Namiq Kəlbiyə bildirir ki, onun körpə övladının müalicəyə ehtiyacı var və bugünə qədər imkanı daxilində övladının müalicə xərclərini qarşılayıb. Lakin indi buna maddi durumu çatmır. Çətin şəraitdə yaşayan ata övladının müalicəsi üçün aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edərək onun oğluna yardım edilməsini xahiş edir. Buradan bu videonu çəkib sizə özümü tutub deyirəm ki, mənim körpə övladımın müalicəsinə pulum çatmır. Özüm də kirayədə qalıram. Yəni, qazandığım maaş, qazandığım pul ancaq dolanışıma gedir. Bir də ki, bu uşağın indiyə kimi nə müalicə etdirmişəmsə, yəni onu ödəyə bilmişəm. Bundan sonraki gücüm qalmıyor tabi. Ömürcə o yerə çatmışam ki, yəni müalicəyə belə pulum çatmır. Yəni yemək içmək, hər bir şey də qalxıb, bahadır hər bir şey. Özümdə kirayədə nə ev var, nə torpaq var, nə belə gəlir yerim var, nə dövlətdən bir xeyrim var. Yəni ki, gəlir yerim bir dənə özüməm. Yəni özüm hərəkət edirəm, özüm işləyirəm, uşaqlarıma baxıram, 3 dənə övladım var. Və üzümü tutub buradan Azərbaycan xalqına deyirəm ki, yəni kiminsə imkanı çatırsa, mən bu övladımın gələcəyin əsgəridir. Düzdür, mən bunu əsgəriyə göndərməyəcəm, amma bu gələcəyin əsgəridir. Bu əsgərə kömək olur. Bu əsgərə atası olaraq mən bir dənə özümə verilən medal bu uşağa verirəm. Mən gücümcə buna çatır. Mənə verilən dəyər, qiymət budur. Daha yüce danışmağa da belə, adam biraz danışmağa biraz çətinlik çəkir ki, yəni ki, sənə baxacaqlar, sənə bu qədər adam baxacaq. Nə bilmə, belə yüce dilənçi kimi adam özünü istəyir, yəni dilənçi kimi istəyirsən özünü ki, yəni. Çıxırsan kimlərdənsə kömək istəyirsən. Düzdür, birinci Allahdan köməyimi istəmişəm və Allah mənə kömək olsun. Allahdan sonra onun yaratdığı bəndələrdən dəstək istəyirəm, başqa heç. Təkcə dəstək istəyirəm ki, yəni bu övladımın müalicəsini elətdirməyə mənə dəstək olun. Mənim üçün imkanım yoxdur, gücüm çatmır tabii ki, bunun dərmanlarını ala bilmirəm. Və o yer deyəm ki, bunun dərmanlarını mən ala bilmirəm tabii ki, dolanışığımı bir... Bunların boğazından kəsib buna yetirsin, bunun dərmanlarını ala bilmirəm. Bir, iki, üç dən. Özüm də kirayədəyəm. Şəxsi bir evim yoxdur ki, onu da satın qoyun bu uşağın üstünə. Elə bir imkanım yoxdur, elə bir evim, eşiyim, torpağım yoxdur. Mən də Azərbaycan bir oğluyam. Mən də bax, gedmişəm, Azərbaycan ərazi bütövlüyünə görə canımdan keçmişəm. Bu da mənə verilən medal. Bunlardan başqa mənə heç bir şey verilməyib. Yəni, heç bir şeylə istəmirəm daha ki, bundan sonra. Ona görə ki, sürünə-sürünə gedib torpaq alan oğlanlar bu günləri sürünə-sürünə hansısa bir yerə gedib nəyəsə almaq istəmir. Çünki mən bilirəm, sabah ora geçsəm, sürünəcəm onun qapısında, bunun qapısında, o ədviyənin, bu nazirliyin, bu, nə bilim, desenfeyin qapısının ağzında sürünəcəmsə, elə qoy belə yaşayıram, nə bəsdir.